44 günlük müharibe elə bir şəraitdə başa çatdı ki, Rusiya doğrudan da sülhü tam təmin etmək üçün səmimi bir münasibət ortaya qoysaydı, münaqişənin artıq tarixə tam qovuşmasını istəsəydi, biz münaqişədən bir il sonra bugünkündən fərqli bir mənzərə ilə qarşı-qarşıya olardıq. Yəni, həm Ermənistan tərəfdə, həm Azərbaycan tərəfdə, həm bu Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində, yəni mən nəzərdə tuturam həm Ermənistan-Azərbaycan sərhəddi, həm Azərbaycan daxilində, deyək, Xankəndi və ətrafında, hansı ki Rusiya sülh məramları yerləşib, bütün bu ərazidə biz daha fərqli bir mənzərə ilə qarşı-qarşıya qala bilərdik. Sərhədlərin tam konkret müəyyən olunmaması yeni münaqişələr üçün imkan yaradır. Hansısa dövlətlərin, kənar dövlətlərin provokasiyaları üçün fürsətlər yaradır. Amma aydındır ki, səbəb sərhədlərin müəyyən olunmadan qalması deyil. Ermənistan dünyaya nümayiş etdirmək istəyir ki, münaqişə bitməyib, davam edir, bu müvəqqəti fasilədir. Ola bilsin ki, özü üçün əlavə dəstəkçi toplamağa çalışır. Azərbaycan Ermənistanı sərhədlərin konkretləşməsinə mümkün qədər tez məcbur etmək istəyir ki, post-münaqişə dövrünün başladığı hər iki tərəfdə və digər dövlətlər tərəfindən qəbul olunsun və bu sərhədlərdəki qeyri-müəyyənlik həm münaqişə tərəflərinə, həm o digər dövlətlərə bu cür öz siyasətlərini həyata keçirmək üçün, məqsədlərinə çatmaq üçün bir növ fürsət vermiş olur. Əziz həmvətənlər, bugün ölkəmiz üçün tarixi bir gündür. Bugün Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinə son qoyulur. Regionda dövlətlərin bir-birinin ərazi bütövlüyünə və bütün ərazilər üzərində tam suverenliyinə, hörmət prinsipi əsasında sülh müqaviləsinin imzalanması vacibdir. Əgər biz doğrudan da istəyiriksə münaqişə olmasın, əməkdaşlıq, sülh, iqtisadi inkişaf regionuna çevrilsin, Cənubi Qafqaz, bu ifadəni xüsusi vurgulamaq istəyirəm. Bir-birlərinin ərazi bütövlüyünə tam hörmət, bir-birlərinin bütün əraziləri üzərində suverenliyinə tam hörmət. Bu olmalıdır. Bu demək ki, Azərbaycanın Xankəndi, Xocalı üzərində də suverenliyi tam bərpa olunsun. Bu deməkdir ki, Zəngəzur koridorundan bağlı iddialar, ərazi iddiası yox. Kommunikasiya xətlərinin açılması şəklində davam etməlidir. Hər iki tərəf bunu belə qəbul etməlidir. Bu olanda, bəli, biz münaqişənin bitdiyini düşünəcəyik.